Muğla vilayetinin Bodrum rayonunda meşeli arazide baş veren yangın Titanic Deluxe Bodrum Hotel'e geçip. Bu barədə Türkiyə kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilir ki, hazırda 5 ulduzlu otelin içində olan vətəndaşlar təxliyə edilir. Əraziyə Muğla Meşə Regional Müdirliyinin və Böyükşəhər Bələdiyyəsinin yanğından mühafizə qüvvələri cəlb edilib. Oteldəki yanğının söndürülməsi üçün 2 helikopter və 20 yanğın söndürmə texnikası səfərbər edilib.